Люди уже вторые сутки на границе. Их не выпускают, никакой комментарий не дают. Gondarma Lugansk və Donetsk respublikalarında işğalçı rus ordusuna çağırılan hərbçilər Ukrayna silahlı qüvvələrinin irəliləməsi nəticəsində Rusiya ilə dövlət sərhədinə qədər geri çəkilib. Bu barədə Ukrayna Telegram kanalları məlumat verib. Məlumata görə, Gondarma respublikalarda olan hərbçilər 2 gündür Rusiya ilə sərhəddə saxlanılır və Rusiya ərazisinə buraxılmır. Hərbçilərə bununla bağlı heç bir izahat verilmir. Etiraz edənlər isə həbs və güllələnmə ilə hədələnir. Передаю привет всем, кто с Луганской Народной Республики. Наблюдается такая картина. Весь батальон отошел с позиций, и его не выпускают с Российской Федерации. Люди уже вторые сутки на границе. Их не выпускают, никакой комментарий не дают. Что делать, мы не знаем, так как нас не выпускают, грозятся тюрьмой, расстрелом и так далее. Еще, да.